Müdafiye Naziri General Polkovnik Zakir Əsənovun təsdiq etdiyi hazırlıq planına uyğun olaraq, hava hücumundan müdafiə bölmələrinin döyüş açılı məşğələləri keçirilib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, şəxsi heyətin praktiki vərdişlərinin təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsi məqsədi ilə keçirilən təlimdə döyüş açışları icra olunub. Şərti düşmənin hava hədəflərinin aşkar olunaraq daşınan Zenit raket kompleksləri vasitəsilə məhv edilməsi üzrə qarşıya qoyulan döyüş tapşırıqları müvəffəqiyyətlə yerinə yetirilib. Azərbaycan ordusunun müxtəlif qoşun növlərində hərbi qulluqçuların bilik və bacarıqlarının artırılması, döyüş hazırlığının yüksək səviyyədə saxlanılması məqsədi ilə keçirilən təlimlər davam edir.